fx beraberdir 1 bölünsün 1 çıx x olarsa y beraberdir f mötərzədə f mötərzədə fx funksiyasının grafiki hansı xəttdə olar? Bəli, birinci şəkildə fx funksiyası 1 bölünsün 1 çıx x şəklindədir. Onda birinci qeyd edirik ki, bu funksiya təyin oblasına görə 1 çıx x 0-dan fərqli olmalıdır. Buradan da x fərqli olmalıdır 1-dən. Bir nöqtəsində bu funksiya təyin olunub. İndi bu kompozisiyanı tapmaq tələb olunursa, qrafikini tapmaq üçün birinci funksiyanın özünü quraq. Y bərabərdir f modulda mötərizədə f mötərizədə f x bərabər olar. Bunu tapmaq üçün birinci biz sondan başlayaq. X istiqamətdə birinci bu funksiya bu verilib bizə. Bu funksiyanın kompozisi olan ikinci f tapaq. Sonra isə buradan da keçərik bu biri üçüncü funksiyanı taparıq. Deməli birinci bu iki funksiyanı tapsaq, yəni f fx-i tapmağa çalışaq. Bu bərabər olar f fx funksiyasının arqumenti fx funksiyasıdır. Onlar 1 bölünsün 1 çıx x bərabərdir. İndi funksiyanın özü 1 bölünsün 1 çıx x olduğuna görə artıq arqument sadəcə arqument yerində 1 bölünsün 1 çıx x olar. 1 olar onda 1 bölünsün 1 çıx x-in yerinə isə yazırıq bu arqumenti. 1 bölünsün 1 çıx x. Bu ifadəni sadələşdirək. Məxrəcdəki ifadələri ortaq məxrəcə gətirsək 1 çıx x surətdə də olar 1 çıx x çıxılsın 1. Surətdə də 1 bərabərdir. İndi kəsrənin bölünməsinə görə 1 çıx x qalxar yuxarı. Məxrəcdə isə qalar mənfi x. Bu oldu deməli f fx. İndi bu funksiyanın aldığımız bu funksiyanın da təyin oblasını qeyd edirik ki, burada da x fərqli olmalıdır. Sıfırdan. İndi qayda sonuncu funksiyanı tapmağa, yəni üçüncü f x-i tapmağa bərabərdir. Artıq bu ifadəni tapmışıq ki, bu bərabərdir 1 bölünsün 1 çıx x bölünsün mənfi x-a. Onda indi axtardığımız funksiya olar belə bir şəkildə f arqumenti olar 1 çıxılsın x bölünsün mənfi x. Mənfini verək bura. Bu da bərabərdir. Burada yaxşı olardı bu mənfini burada sadələşdirərdik. Burada sadələşdirək. Mənfini verək surətə. Onda surətdə olar x çıxılsın 1 bölünsün x. Bu da bərabərdir. İndi yenidən qayıdırıq funksiyanın birinci ilkin olan tənliyinə. Yəni bu dəfə arqumentin yerinə arqumentin x çıxılsın 1 bölünsün x qoymalıyıq. Qoyaq indi bunu burada arqument yerinə. Onda alınar 1 bölünsün, 1 çıx, arqument yerində olacaq bu ifadə, x çıxılsın 1 bölünsün x bərabərdir. Ortaq məxrəcə gətirir yenə məxrəcdəki ifadəni, x, x çıxılsın x, üstə yəl 1. Surətdə isə 1. Bu da bərabər olar, bu dəfə x qalxar yuxarı, x-nin x olur 0, 0, üstə yəl 1. Yəni, bərabərdir x-a. Deməli, aldıq ki, f, x, bərabər oldu x-a və yaxud da y bərabərdir x tənliyini aldıq. Deməli, sonuncu alınan funksiya, nəticədə alınan funksiyanın qrafiki tənliyi y bərabərdir x-dir. Yalnız təyin oblasından indi çıxmaqla bu funksiyanın tənliyini, qrafikini quraq. Deməli, bu funksiyanın qrafiki bilirik ki, birinci və üçüncü rübü tən ortadan yarıya bölən düz xəttdir. Y bərabərdir x. Təyin oblasında bu qrafik kəsilən olacaq və bir təyin oblasında oldu x fərqli olmalı 1-dən, bir də 0-dan. Bu nöqtələrdə sadəcə olaraq qırğı olur. Bu 1, bu da 1. Bir də bu nöqtədə. Deməli, funksiyanın qrafiki olur düz xətt, yalnız 0. Deməli, belə yazaq bunu. Başlanğıc nöqtəsi, koordinat sistemin başlanğıcının O olsun. O 0, 0 nöqtələrində və bir də ikinci nöqtədə bu da olsun deyil bir A nöqtəsi. A nöqtəsi də 1, 1 nöqtələrində kəsilən düz xətdir. Əgər video xoşunuza gəlsə, kanala abunə olmağınızı və videonu paylaşmağınızı xahiş edirəm.